Salam əziz izləyicilərim, bu günləri sizlərlə xaşın faydalarından danışacağım. Azərbaycanda xaş ən məşhur yeməklərdən biridir. Xaşın hazırlanma prosesi xeyli vaxt və zəhmət tələb edir. Bunu çoxları bilir və mən bugün xaşın hazırlanma reseptini yox, faydalarını danışacağım. Tərkibində olan vitamin və minerallar orqanizminin immunitetini gücləndirir. Autizm xəstəliyini müalicə edir. B vitamini ilə zəngin olan xaş qan azlığını müalicə edir, sümükləri möhkəmləndirir və ağrıları aradan qaldırır. Yağı və kalorisi olduqca yüksək olan xaş ilk növbədə insan orqanizminə bol enerji verir. Xaş uşaqlar üçün də faydalıdır. Onun tərkibindəki maddələr inkişaf mərhələsində olan uşaqlar üçün faydalıdır. Bundan əlavə, xalq arasında belə bir fikir var ki, bir insanın qolu sınanda və ya çıxanda ona xaş yemək məsləhət görülür. Həqiqətən bu belədir. Sümüklərin güclənməsində xaşın faydaları çoxdur. Kökəlmək arzusunda olanlara da xaş yemək məsləhət görülür. Xaş söyüq dəymədən əziyyət çəkənlərin müalicəsində də müsbət təsir göstərir. Xaşı bir növ vitamin deposu hesab etmək olar. Tərkibindəki maddələr, vitaminlər soyuq dəymədən sürətli şəkildə xilas olmağa imkan verir. Xaş sümükləri gücləndirməklə, inkişaf etdirməklə yanaşı sümük ağrılarını da azaldır. Xaşın yanında limon, sarımsaq, turp kimi tərəvəzlərdən istifadə xolesterolu və təzyiqi nizamlayır. Qan azlığından əziyyət çəkənlər tez-tez xaş yesələr çox faydalı olar. Xaş yeyən insanların üz dərisi daha sağlam olur. Xaş qış aylarında artan xəstəliklərə qarşı immuniteti artırır. Xaşda doymamış yağlar və kalori miqdarı çoxdur. Bu da qan damarlarında dövriyyəni çətinləşdirir və kirəclənib damarlarda qalır. Buna görə də çəki problemi olan şəxslərə tez-tez xaş yemək məsləhət görülmür. Belə əziz izləyicilərim, bu günləri sizlərlə daha bir faydalı məlumat bölüşdüm. Hər birinizə təşəkkür edirəm.